Salam. 6-cı sinif səhifə 22-ni izah edəcəm. 21-i izah etməmişəm çünki 20-də də zəmin bir misal var, onu da çox güman ki, məktəbdə müəllim yazılı izah eləyəcək. Kim də bilməsə, e, WhatsApp nömrəmdə hansı misalı bilməsə yaza bilər mənə, kömək eləyə bilərəm. Onun üçün ayrıca bir e, 21-ci səhifəni çəkmədim, 22-dən başlayırıq. 22-də baş başdakı ikinci tapşırıqda verilmiş kəsrlərdən ixtisar olunmayan kəsrləri seçib yazın. 12/11. 12/11 ardıcıl ədədlər olduğuna görə iki ardıcıl ədəd hər zaman qarşılıqlı sadədir, ixtisar getməzlər. Yəni sürət və məxrəcdə ardıcıl ədədlər olanda birinci 100% ixtisar getmir. 42/7 sürətlə məxrəcdə 7-yə bölünür deyə ixtisar gedir. 111 də 9 sürətlə məxrəcdə 3-ə bölünür. 111 3-ə bölünür, 9 da 3-ə bölünür. Deməli, ixtisar olunmaz. Onlar daha doğrusu, 42-də 5 ixtisar getmir. Çünki 5 təkdir, 1-lə 5-ə bölünür. 42 də 1-lə 5-ə bölünm bölünmədiyinə görə <coughs> o ixtisar getməz. 64-də 8 də 12 ən azından hər ikisi 2-yə bölünür, deyə ixtisar gedir. 36-da 13 ixtisar getməz, çünki 36 13 ancaq 1-lə 13-ə bölünür. 36 də 13-ə bölünmədiyinə görə bunlar ixtisar olunmayanlardır, A variantında. B variantında 25-də 15 hər ikisi 5-ə bölünür, ixtisar gedir. 99-da 24 hər ikisi 3-ə bölünür, ixtisar gedir. 45-də 28. 45-də 28 ixtisar getməz. Niyə görə? 28 və 45. 45 ancaq 1-ə, 5-ə, 9-a, 15-ə bölünür. 28 isə bunları heç birinə bölünmür. Baxanda hər ikisinin bölündüyü bir ədəd tapa bilməzsiniz. 51-də 26-dır, 51 3-ə 26 e, bölünür, 17-yə bölünür. 26sə bunların heç birinə bölmür. Səsim. Gəldi 42-də 16-ya. Hər ikisi ən azından 2-yə bölünür. 69-da 22-sə hər ikisi bölündüyü hər hansı ədəd yoxdur çünki 22 2-nə 11-ə bölünür, 69-su isə olaraq bölünmür. İxtisar olunanları seçib yazdıq. Gəlirik 3-ə. Onlu kəsrləri adi kəsr şəklində göstərim və ixtisar edim. Göstərək tapşırıq 3-də. Eee, tapşırıq 3-də A variantında 0.4-dür. Onlu adi kəsrə çevirəndə 0.4 yazırıq. Sonra sürəti də məxrəci də 2-yə bölərək ixtisar edib 5/2 yazırıq. Sonra bu A variantı, B variantı 0.125 bunu yazırıq 1000də 125. Sonra sürəti də məxrəci də 125-ə böləndə 8-də 1 edir. Sonra C variantında 0.16 bunu yazırıq 100də 16. Sonra sürətdə məxrəcdə 4-ə bölürük. Sürətdə 4 eləyir, məxrəcdə də 25 eləyir. 25-də 4 C variantı 0,2348. Bu da 10-da 2348. İxtisar etməyə çalışaq. Yəni Hissə hissə-hissə ixtisar edə bilərik. Əvvəl 2-yə ixtisar edirəm 10-u 5000 yazıram bura. Bunu da ixtisar edəndə min 174 1174 yenə ixtisar gedir 2-yə. 2500 bunu 2-yə ixtisar eləyəndə 587. Belə də qalsın. 2500-də 587. Sonra <coughs> 0,5 gəlir. D variantında. D variantda 0,5 gəlir onda 5 yazıram. Sürət də məhrəcə 5-ə bölüb 2-də 1 yazacağam. Gəldik E variantı 0.84 onu yazırıq 100-də 84. Sürət də məhrəc də 4-ə bölürük. 21 burda da 25 edər. 0 tam E variantında 100-də 59. Bu da 100-də 59 yazılır və bu da ixtisar getmir qaldı sonuncu f bəndi 0.96 bunu yazıram 96 və 4-ə ixtisar eləyəndə 24 və 25 alınır bu da 3 üç, 3-cü idi gəlirik 4-cüyə kəsrlərdən neçəsi bərabərdir bərabər olan kəsrləri tapmaq üçün onların hər birini ixtisar edənlərini axıra qədər ixtisar edirik gətiririk sadə kəsir şəklinə 4-ün A variantında. 56-da 14. Surəti də məxrəci də 14-ə böləndə 1 dəfə, 4 dəfə. 1/2-nə -də işim yoxdur. 10-da 5. 10-da 5-i də surətdən məxrəcdən 5-ə bölürəm 1 dəfə, 2 dəfə. 14-də 11-lə işim yoxdur, ixtisar getmir. 32-də 16 surətdən məxrəcdən 16-ya bölürəm, yenə 1/2 eləyir. 150də 75-i də, 75 -də sürətin məxrəci 75-ə bölsəz 1/2 eləyirik. 1 2 3 4. 4 dənə kəsir bərabərdir, yazırsınız 4-ü bərabərdir. Onları da altından xətcik və ya da dairəyə ala bilərsiniz. Yəni hər birini qısar edirsiniz. Sonra B variantı. B variantında 4/5 var. 99də 81-i, sürətini də məxrəcinin də 9-a bölürük, 11-də 11 9 eləyir. 16-da 20, sürət də məxrəcə 4-ə bölürük, 4-də 5 eləyir. 33-də 27-nin sürətini də məxrəcinin də 3-ə bölürük, 11-də 9 eləyir. 28-də 35-in sürətini də məxrəcin 7-yə bölürük, 4-də 5 eləyir. 36 45-in də sürətini, məxrəcin 9-a bölürük, 4/5 eləyirik. 4/5 var bildi, bir dənə burada, bir dənə burada əmələ gəldi. Bir dənə burada əmələ gəldi, burada əmələ gəldi. 4 dənəsi bir-birinə bərabərdir, digər ikisi də bir-birinə bərabərdir, onları da göstərmək olar. Gəlirik C variantıram. Sə variantında 27də 24 ixtisar eləsək 3ə 9da 8. Onda 1 qoy qalsın yerində. 60da 6 da sürətlə məxrəcdə 6-ya böləndə 1 dəfə, 10 dəfə. 9a 8 birdə yəlanda burada var. Sonra 45də 40 sürətlə məxrəcdə 5-ə bölürük 9a 8 yerə alınır. 70də 7-ni də sürətin məxrəcin 7-yə bölürük, 1 dəfə, 10 dəfə. Deməli, 3 dənəsi bir-birinə bərabər olacaq, 9 və 8-lər 3-ü bir-birinə bərabərdir. Digər 0.1-lər də 3 dənəsi, 3 dənəsi bir bərabərdir. Digər 3 dənə də bir-birinə bərabərdir. Belə də göstərə bilərsiniz. 5-ci 5-də Beş bizə deyir, kəsr şəklində yazın çəsiri şəklində yazın 5də 3 ay 1 ilin hansı hissəsidir? 3 ay 1 ilimiz 12 ay olduğu üçün 12də 3 ildir. Yəni ilin 12də 3 hissəsidir ki, bunu da sürətlə məxrəcdə 3-ə bölürük 1/4 il olur. B variantında, ə, daha doğrusu 5 ay 5 ay 12də 5 ildi. Bu da ixçar getmir. 6 ay yazırsınız. 12də 6 il, o da bərabərdir. O da bərabərdir. Sürətdə mərzədə 6-ya böləndə 1/2 il eləyir. 8 ay bərabərdir 12də 8 ilə. Sürətdə mərzədə 4-ə böləndə 3/2 il eləyir. 9 ay bərabərdir 12də 9 ilə. Sürətdə mərzədə 3-ə bölürəm, 4də 3 il edər. Bir də 11 ay qaldı. 11 ayda 12 də 11 il idi. B variantı 3 il bir əsrnin hansı hissəsidir? 3 il. Bir əsr 100 ildir. 100-də 3 əsr eləyəcək. İqtisar getmir. 15 il 100%-15 əsr. Və bunu da ixtisar eləyəndə 5-ə 3 dəfə 20-də 3 əsr edir. Sonra 26 il yazırsınız, 100%-26 əsr. Sürətlə mərəzə keçəndə 13.50 əsr eləyir. Sonra 54 il. 54 il bərabərdir 100%- 54 əsrə. O da sürətlə marazdadır. 2-yə böləndə 27, bu da 50. 50 da 27 əsr edər. 89 il, 89 il bərabərdir 100%-də 89 əsr. Bu da artıq ixçar getmir. 95 il də bərabərdir. 95 il 100%-də 95 əsrə. 5 ixçar eləyəndə 19, o da 20 2019 əsr edər. Gəldikcə variantında 4 dərəcə açıq bucağın hansı hissəsidir? Açıq bucaq 180 dərəcədir. 180-də 4 eləyir. O da 4-ə ixtisar eləyəndə deməli 45-də 1 eləyir açıq bucağın. Sonra 22 dərəcə yenə 180-də 22 yazıram. 2-yə xəsr edirəm 90-da 11 eləyir. Sonra gəldi 126 dərəcə bərabərdir 180-də 126. 2-yə xəsr edəlsəm 63, bu da 90. Bu da 9-a xəsr gedir. 9-a xəsr gedəndə 7, bu da 10. Sonra gəldi 153 dərəcə, 153 dərəcədə 180-də 153 yazıram. 9x-ə gedir 20 dəfə. Bu da ə, 17 dəfə. Gəldik C variantına. C variantında 2 dərəcə və bu dərəcələr düzbucağın hansı hissəsi? Düzbucaq 90 dərəcə olduğun 90-da 2, 90-da 2 hissəsidir. Bu da 45-də 45-də 1 hissəsidir. 15 dərəcə bərabərdir 90-da 15 hissəsidir, 15-ə ixtisarında 6-da 1 hissəsidir. 36 dərəcə bərabərdir 90-da 36, o da bərabərdir, e, deməli 9-a ixtisar eləyəndə onda 4, elə 18-ə ixtisar eləyirəm 5-də 2 hissəsidir. 75 dərəcə bərabərdir 90-da 75, bu da 5-ə ixtisar eləyəndə e, beşə böl, ha, beşə bölünür 18 dəfə, 75-i beşə bölünür 15 dəfə. Yenə ixtisar gedir. 15, deməli 5 5 üçə beş dəfə, bu da altı dəfə, 6 da 5 eləyə. Sonra bir də 89 dərəcə bərabərdir 90-da 89, bu da dediyim kimi ixtisar gəlmir, çünki ardıcıldırlar. Gəldik 6-ya. 6 da bizə deyir ki, əməlləri yerinə yetirin və nəticəni ixtisar edin. 6-da A variantı. 25-də 21. Bu da 25-də üstə gəlməy idi. 14. Toplayanda 25-də 21-lə 14-ü toplayırıq. 39. E, 35. Və ixtisar eləyək, sürətlə mərzə 5-ə bölək. 5-də 7. Sonra B vəndim. 32də 7 + 32də 5. Bu da 32də e, 7 ilə 5-i topluyuruq, 12 eləyir və 4-ə xissər gedir 3 dəfə, 8 dəfə. C variantı 43də 20 - 43də 13. Bu da 43də 20dən 13 çıxsa 7 və ixtisar getmir. C variantı 4 tam 45də 17 + 3 tam 45də 13. Tamla tamı topluyuruq, 7 tam 45də 17 20 13 toplasa 30 və 15 ixtisar gedir. 2 dəfə 3 dəfə. Sonra D variantı gəlir. 9 tam 63də 59 - 5 tam 63 de 24. 9'dan 5 çıxıram. 4 delir 63 de 59'dan da 24 çıxıram. gram 35. Kısar gelir 7'ye 9 defa bu da 5 defe 4 tam 9 da 5. Sonra geldi E variantı. 63d 16 * 63d 12. Topladığıda 63d 28 və yenə 7-yə çıxarıləndə 94 edər. A variantında belə yazıram. 85d 53 - 85d 19. Bu da 85d -də 53-dən 19 çıxırsız və bu da 20 30 4 edər. Bu da 17x sar edir. 34-ü 17-yə böləndə 2, 85-i 17-yə böləndə 5 edər. Sonuncu p bəndi 8 tam. 8 tam. 81-də 34 + 2 tam 81-də 38. Bu da 10 tam 81-də 34-ün 38-i toplayanda 72 edir. Bunu da ixtisar eləyəndə 9-a 9 da 8 edər. 10 tam 9 da 8. 6-nı da bitirdik. Daha doğrusu 6-nı bitirdiyə geldik 7-yə. 7-də bizə deyir məxrəci 14 olan ixtisar olunmayan bütün düzgün kəsrləri yazın. Məxrəci 14 olan ixtisar olunmayan düzgün kəsrləri yazacağıq. 7də. Məxrəc 14düse 14də 1 ixtisar getmir. 14də 2 ixtisar gedir, 14də 3 ixtisar getmir. 14də 4, 14də 4 ixtisar gedir, çünki hər ikisi 2-yə bölünür. 14də 5 ixtisar getmir. 14də 7-nin ixtisar gedir, 8-lə gedir, 9-la getmir. 14də 11 ixtisar getmir. 14də 13-də ixtisar getmir. Düzgün kəsrləri yazdıq. 8-ci tapşırıqda Sürəti 16 olan ixtisar olunmayan bütün düzgün olmayan kəsrlər yazılır. İxtisar olunmayan, düzgün olmayan kəsrlər: 1/16, 3/16, 5/16 və sonra 6 olmaz, 7/16, 8 olmaz, 9/16, 10 olmaz, 11/16. 12 olmaz, 13də 16, 14 olmaz, 15də 16. Düzgün olmayan kəsrlər və bunların heç biri ixtisar getmir əslində. Sonra gəldik 9-a. 9-a deyir hesablayın. Bu da ixtisarla bağlıdır. 9-da A variantı 4 vurulsun 5 bölünsün 25 vurulsun 6. Nə edirik? 5-i də 25-i hər ikisini 5-ə bölürük. 1 dəfə. 25-i 5-ə bölürük 5 dəfə. 5-lə 25-i qısar edirik. 4-lə də 6-nı, 4-ü 2-yə bölürük 2 dəfə, 6-nı 2-yə bölürük 3 dəfə. Bu da məxrəci məxrəcə vururuq. 15. Surətləkləri də bir-birinə vururuq. 2-nin 2. -2. Hesabladıq. B variantı. Misalı köçürdüm. 4-lə 4, 4 ixtisar gedir. Yerlərində 1 qalır. 5-lə də 5 ixtisar gedir. Onların da yerində 1 qalır. 2 3-ün 6 eləyir. Bu 6- ilə bu 6 ixtisar gedir. Onların da yerində 1 qalır. Hamısı 1 olanda sürətdə 1 məxrəzdə 7 qalacaq. C variantına gələk. Deməli C-də nə edirik? 9 2 var. Görürsüz hər ikisində 2 v 9, 9 v 13. 9-u çıxardırıq mötərizə xaricinə. Vurmanın paylama xassəsini tətbiq edirik, yəni 13-nə 2 qalır içəridə, aşağıda 54 vurulsun 13 eləyir. Sonra topluyuruq mötərzənin için 15 edəcək, aşağıda da 54 vurulsun 13. Sonra ixtisar eləyirik. 9-la 54-ü ixtisar eləyirik, 1 dəfə, 6 dəfə. Sonra 6-nın özü ilə 15-i ixtisar elə bilərik 3-ə, 2 dəfə, 5 dəfə. Bu da 2 qaldı, 13 qaldı, vurursan 26-da 5 edəcək. C variantı. Ceni. Də 8 vurulsun 13 39 vurulsun 2. 1339-u ixtisar gedir 13-ə. 1 dəfə, 3 dəfə. 2-n 8 ixtisar gedir 2-yə. 1 dəfə, 4 dəfə. 31-in 3, 41-in 4 ilədir. Və d variantı. 6 vur 7 vur 8 vur 9 vur 10 7 vur 9 vur 11 vur 12. 7 ilə 7 ixtisar gedir yerində 1 qalır. 9 ilə 9 ixtisar gedir yerində 1 qalır. 6 ilə 12 6 ixtisar gedir. 1 dəfə, 2 dəfə. 2 ilə də 8 ixtisar eləsən 1 dəfə, 4 dəfə. Yuxarıda qalanlar 4, 1 və 10dur. 4 10-un 40. Aşağıda 11-dir. Elə 11-də 40 eləyəcək. Pis yazdım eləpisdi. 11-də 40 elədir bunun cavabı. Gəldik E variantına. Misalı köçürdük. Sürətdə 27 x 15, 7 x 27. 27-ni mötərizə xaricinə çıxardırıq. 15 - 7. 9-u aşağıda mötərizə çıxardırıb 15 - 11 də burada qaldı. 27 vurulsun 15-dən 7 çıxanda 8 9 vurulsun 4. Sonra başdırıq xər eləməyə. 9-u 9-a böləndə 1, 27-ni 9-a böləndə 3, 4-ü 8, 4-ü 4-ə böləndə 1, 8-i 4-ə böləndə 2 və 3 2-nin 6 eləyir burda. E variantından sonra E variantına gələk. Misalın özünü köçürdək. 3 * 8 = 24, 19 * 7. 19 da 38-i xisarlar edirik. 19-a 1 dəfə, 2 dəfə. Başqa xisarlar gəlmirdi ya. Məhzədə 7 1-in 7, 3-ün də 6 yuxarıda qalır. Sonra f bəndini yazaq. Sürətdə f-da 3-ü çıxardırsız. 16 çıx, - 8 qalır. Aşağıda da 27 = 3 vurulsun 16dan 8 çıxanda 8 aşağıda 27. 3a 27-ni xəsar eləyirsiz. 1 dəfə, 9 dəfə. Bu da 9da 8 edər. F-dan sonra sonuncu q bəndini də yazaq. Q bəndində 24 vur 2 + 6 vur 24, 7 vur 60 - 5 vurulsun 60 bərabərdir. Sürətdə 24-ü mötərizə xaricinə sıxardıram. Qalır 2^6. Məxrəzdə 60-ı çıxardıram. 7-5. Çıx Və 24 * 8, 60 * 2. Mötərizəni hesabladım. Sonra ixtisar edirəm. 24-ün 60 hər ikisi 12-yə ixtisar getsə 2 dəfə, 5 dəfə. Bu ikilər də bir-birinə ixtisar gedəndə yerlərində 1 qalır. Məxrəcə 5-in 5, yuxarıda 8-in 8-5-də 8. Olar 9-cu tapşırığı qurtardıq və 10. 10 bu eynilə bun ikimidir, onu da izah edəcəm. Tapşırıq onda qalmışdı tapşırıqın on. A variantı 12 vurulsun 21 böl 35 vurulsun 15 başlayırıq ixtisar eləməyə. Yenə 21 ilə 35-i 7-yə böləcəm. Hər ikisini 3-bə böləcəyəm. 7, 5-bə böləcək. 7-yə böləndə 12-ni də 15-i 3x-ə eləyirəm. 4 dəfə, bunu 3-ə böləndə 5 dəfə. Məxrəcdə 5 * 5 = 25. Surətdə 4 üçün 12 qalır. B variantı 25 vur, * 17 = 44, aşağıda 51 * 8 = 75. İxtisar eləyək. 25 ilə 75-i 25 25-ə bölünür 1 dəfə, 75 25-ə bölünür 3 dəfə. 17 ilə 51, 17 17-yə bölünür 1 dəfə, 51 17-yə bölünür 3 dəfə. 8 ilə də 44, hər ikisi 4-ə bölünür. 4 8-ə bölünür 2 dəfə, 44 4-ə bölünür 11 dəfə. 3 2-nin 6, 6 3-ün 18, sürətdə də 11. Sonra C variantına köçürdüm. 17 vurulsun 48 sürətdədir. 17 vurulsun 16 - 9 vurulsun 16 bərabərdir. Deməli, aşağıda 16-nı mötərizə xarici çıxardırıq yenə. Qalır 16-nı çıxardanda 17 ilə 9. 17 - 9. Sürətdə 17 vurulsun 48. O da bərabərdir. 17 vurulsun 48 qalır. Aşağıda da 16 vurulsun 17-dən 9 çıxanda 8 Sonra ixtisar 16 ilə 48 16-ya ixtisar gedir. 1 dəfə 48 16-ya bölür, 3 dəfə və 8-də 51 kimi qoyalsın. Sonra C-dən sonra gəldik C variantına. Misalın özün köçürdüm qoyum. C variantında belə bir sual verib və ixtisar edirik yenə. 11 ilə 33 11-ə 1 dəfə, 33 11-ə bölür 3 dəfə. 72-nə 30 hər ikisini 6-ya bölərik. 30-u 6-ya böləndə 5 eləyir, 72-ni 6-ya böləndə 12. 3-ə 12-də qəssar gedir 3-ə. 1 dəfə, 12-ni 3-ə böləndə 4 dəfə. 5-də 4 -də alınacaq. C variantından sonra D-ni köçürdürəm. D variantında da sürətdən 8-i mötərizə xarına çıxardırıq. 3 üstə gəl 20 üç alınır. Məxrəcdə 3 vurulsun 16. Nəticədə 8 * 26 3 * 16. Və xəsr gedir 8-dən 16, 8-ə 1 dəfə, 2 dəfə, sonra 16-nı da, 26-nı da 2 xəsr gedir. 2 2-yə bölünür, 1 dəfə, 26-da 13 dəfə. Bu da 3-də 13 eləyir. D-dən sonra sonuncu E variantı. Ədə, e yuxarıda 14-ü çıxardıram. 5-dən 3 qalır mötər zəncində. Aşağıda da 21 ortaq vuruldu. 21-i çıxardıram. 9 üstə gəl 3 qalır. Bərabərdir. 14 vurulsun 5-dən 3 çıxanda 2, 21 vurulsun 9 üstə gələndə 12. 14-nı 21-i 7-yə ixtisar eləyəcəm. 7-yə böləndə 2, 21-i 7-yə böləndə 3. 1 dəfə, 6 dəfə. 2-nə də 6-nı ixtisar eləməyolar. 1 dəfə, 3 dəfə. Məxrəci 3 vur is qaldı 9-da, sürətdə isə 1 qaldı. Tapşırıb onu da qutardı. İxtisar edin. 11-də də ixtisar etməyimizi istəyir. Eləyək. Deməli 11-də A variantı, 18-də 6. Sürətdə məxrəcdə 6-ya bölürəm. 6-nı 6-ya böləndə 1, 18-i 6-ya böləndə 3. B variantı 60-da 32. Sürətdə məxrəcdə 4-ə bölürəm. 15 32-ni 4-ə böləndə 8. C variantı 72-də 96-nı hər ikisini 12-yə bölürəm. 8 dəfə, 6 dəfə və ya xodda bundexər eləsəm 2-yə, 3-də 4 eləyir. 24-ü də ekstra eləmək olardı. Sonra C variantında bizə deyir 9-da 45. Bu kəsrləti bölmə deməyidi. Elə 45-i 9-a bölüb bura bir dənə 5 yazın. D variantında 91də 39dursa, sürətdə məhrəcə 13-ə bölürəm, 7-də 3 eləyir. Burda 38-ə də 95-i sürəti məhrəcə 19-a bölürəm. 95-i 19-a böləndə 5, 38-i 19-a böləndə 2 eləyir. 2/5 elədi cavabımız və səhifə 22-ni bitirdik.